Qonağı var, Kənd Təsərrüfatı Nazirinin Mavini İlham Quliyev bizimlədir. İlham əlim, xoş gördük. Elə sizin sahə ilə bağlı Skype bağlantıda könüllüləri gördük. Onlar sovqat səbəti ilə az təminatlı ailələrdə idilər. Və yeri gəlmişkən, daha hansı adımlar atılır bu karantin rejimi dövründə? Fermerlərlə bağlı məsələ var idi, onların rayonlara, rayon daxilində gediş-gəlişinin tənzimləməsi üzrə nə iş görülüb? Təşəkkür edirəm. Birincisi, bizim fermerlərin rayonlar arası, kəndlər arası hərəkətinlə bağlı bildiyiniz kimi Nazirlər Kabinetinin bu karantin rejimlə bağlı. Bircə dəqiqə İlham əlim, mikrofonunuzda texniki problem var, indi onu həll etməyə çalışacaqlar. Biz həmin arada Nabil müəllimə söhbətimizi davam elətdirək. Tamaşaçılardan yazanlar var, Nabil Həkim, 14-17 nömrəli abunəçi yazır. Koronavirustan ev şəraitində müalicə almaq mümkündürmü? Prinsipcə bəli və bir sıra Avropa ölkələri, o cümlədən ABŞ, Singapur, Çinin özü evdə karantin və evdə müalicə tədbirlərindən istifadə etmişdir. Sadəcə burada bir mühüm məqam var, onu aydınlatmaq istəyərdim. Birincisi, Ümumdünya Səhiyyə Təşkilatı tövsiyə edir ki, mümkün olan bütün hallarda, yəni koronavirusa yoluxma hallarının sayı çox olmadıqda, mümkün qədər tibb müəssisələri və yaxud bunun üçün xüsusilə nəzərdə tutulmuş müəssisələrdə karantin tədbirləri təmin olunsun. Yəni, evdə karantin olma və evdə müalicəni aparma nadir hallarda tətbiq olunmalıdır. Lakin, Azərbaycanda birdən, əgər yoluxma sayı artarsa, bu zaman əlbəttə ki, evdə karantin və evdə özünü müalicə, evdə özünü karantinə alma tədbirlərinə start verilə bilər ki, bu da tibb ocaqlarının yüklənməsinin qarşısını ala bilər. Dünyada artıq bu təcrübə var. Bizim həmkarımız da Almaniyada da ev şəraitində müalicə alırdı. Genişdir. Amma söhbət yalnız yüngül simptomlardan gedir söhbət. Yəni, təngənəfəslik ciddi olduqda və yaxud ciddi öskürək, sinədə ürək nahiyəsində ağrı və yaxud təzik hissi olduqda, hərarət neçə günlərdir enmədikdə dərmanların verilməsinə baxmayaraq, bu zaman əlbəttə ki, həmin şəxslər mütləq tibb müəssisəsinə götürülməlidir və orada müalicəsi davam etdirilməlidir. Təşəkkür edirik, Nabil müəllim. İlham müəllim, qalmışdıq kənd təsərrüfatı ilə məşğul olan insanların rayon daxilində və rayonlar arası hərəkətinin tənzimləməsi məsələsində. Buyurun. Demək, bununla əlaqədar olaraq aprel ayının 4-də Nazirlər Kabineti bu təlimata əlavə dəyişiklik təsdiq edərək kənd təsərrüfatı sahəsində çalışan fermerlərimizin, emalçıların, istehsalçıların, təchizatçıların, tədarikçülərin, satışla məşğul olanların və kənd təsərrüfatından bağlı digər yardımçı sahələr üzrə təlimatı təsdiq etmişdir və bu təlimata uyğun da bizim fermerlərimizin istər kənd arasında, istər kənd rayon arasında, eyni zamanda da rayonlar arası və şəhərdən o rayonlara getməsinlə bağlı təlimatı təsdiq etmişdir. Və bu təlimat da həm mətbuatda getmiş, həm də ki, bizim fermerlərə artıq çatdırılmışdır. Və bunun əlaqədar olaraq Nazirliyimiz də gücləndirilmiş iş rejiminə keçir və Nazirliyimiz də bunun koordinasiyasından bağlı, sistemli şəkildə həll olunmasından bağlı bir işçi qrup yaradılmışdır. Və o işçi qrup da bugündən artıq fəaliyyətinə başlamış və elə təşkil edirik ki, bizim fermerlərimiz bu sahənin fəaliyyətinlə bağlı heç bir əziyyət çəkməsinlər. Təşəkkür edirik. Detallar barədə danışacaq. Canlı bağlantıda gözləyən əməkdaşımız var. WhatsApp-ımıza apteklərdə maska limitlə verilir və ya heç yoxdur deyə kifayət qədər mesajlar daxil olur. Əməkdaşımız Yetər Kərimli şəhər apteklərindən birinə ezam olunub. Yetər indi bizimlə canlı bağlantıda olmalıdır və vəziyyətin nə yerdə olduğuna aydınlıq gətirməlidir. Yetər, salam. Salam Yaqub xanım, hər vaxtınız xeyir. Sizi və bizi izləyənləri də salamlayıram. Biz artıq şəhərdəki bir neçə aptekdən maraqlandıq. Son zamanlar bizim qaynar xəttimizə də gələn suallardan artıq biz bunu görürdük ki, insanların maska alışı, maska satışı ilə belə deyə də bağlı bir çox sualları var. Hansı maskadan istifadə eləyək, neçə faizli ispirtlə əllərimizi dezinfeksiya eləyək. Bütün bunlarla bağlı bizim sualımızı elə aptekdə əczaçı cavablandıracaq. Salam Məhəmməd bəy, necəsiz? Sağ olun, yaxşı olasın.
Mehmet Bey, evvelce ondan başlayaq ki, insanlar maska alışında, yəni neçə maska satırsınız, limit var mı? Bəli, limit var. Hal-hazırda tələbatın çoxaldığını nəzərə alaraq, istehsalat da ki, hələ başlamayıb, dünyada mövcud olan bir problemdir bu, tək Azərbaycanda deyil. O yüzden limitlə verilir. 1, 2, 3 ədəd insan başına maska verilir. Bəs spirtdən başqa əllərimizi ya başqa dezinfeksiya edici vasitələr var mı? Dezinfeksiya eləmək üçün müxtəlif vasitələr var, tək spirt deyil. Hal-hazırda bununla bağlı bir ölkəmizdə bir qıtlıq problem yoxdur. Müxtəlif növ şirkətlərin antiseptik vasitələri var. Spirt tərkibli və spirt əsaslı olmayan da antiseptik vasitələr var. Neçə faizli spirtlə əllərimizi dezinfeksiya eləməliyik? 80%-dan artıq dərəcəsi olan spirt bu virusun membranasını məhv eləyir. Araşdırmalar əsasən əlbəttə ki. O yüzden 80%-dən yuxarı olan dərəcədə spirt nən tövsiyə olunur, əlbəttə ki, dezinfeksiya eləmək. Və yaxud da digər antiseptik vasitələr, hansının iki tərkibində müxtəlif növ bitkilərdən alınmış komponentlər var. Onlar da virus əleyhinə təsir edici mexanizmə malikdir. Baxın, küçədə gəzən vətəndaşı işə gedəcək, harasa gedəcək, hansı növ maskadan istifadə eləməlidir? Filtrli maskaların müxtəlif növləri var. 3M, 3M, FFP2, FFP3 və yaxud filtrsiz sadə bu maskalardan da istifadə olunur. Əsas odur ki, insanlar bir-birinə ara məsafəsi saxlasın, aseptik, antiseptik qaydalara riayət eləsin. Bir də evdə əgər maska hazırlamaq istəyirsə, hansı materialdan istifadə edə bilərik? Hansı materialı? Poliuretan materialı var araşdırmalarına əsasən. O material təkrar yuyulmağa, təkrar istifadəyə, dezinfeksiya edib təkrar istifadə eləməyə malik olan bir materialdır. O tərkibdə, o maska istehsalatına başlasa, bu mövcud problem qısa müddət ərzində həll olunur inşallah. Çox sağ olun, təşəkkür edirəm. Yaqut xanım, əlavə sualınız var mı? Təşəkkür edirik, yetər, çox sağ olun. Nəzərinizə çatdıraq ki, Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva biraz əvvəl Sumqayıt Kimya Sənaye Parkında Bakı Tekstil Fabriki Məhdud Məsuliyyəti Cəmiyyəti tərəfindən yaradılan tibbi maska istehsalı müəssisələrinin açılışında iştirak ediblər. Müəssisə ilə tanışlıqdan sonra Prezident İlham Əliyev Azərbaycan xalqına müraciət edib. Mövzumuz davam eləyir. Biz İlham müəllimlə fermerlərin hərəkəti ilə bağlı danışırdıq və bunların icazə kağızı hərəkətini tənzimləyən icazə kağızı arayışları olmalıdır. İlham müəllim, belə soruşur, bu arayışlar soruşurlar, bizə çox yazılar ödənişlidirmi, yoxsa yox? Təbii olaraq arayışlar ödənişsizdir. Heç bir ödəniş tələb olunmur. Arayışların verilməsi üçün təlimatda nəzərdə tutulan bir neçə hallar var. Bu hallardan birincisi ondan ibarətdir ki, kənd təsərrüfatı istehsalından, emalından məşğul olan hüquqi şəxs və yaxud hüquqi şəxs yaratmadan bu sahibkarla məşğul olan hər bir vöyünü olan subyekt icazə.e.gov az saytına daxil olmaqla istənilən icazəni ala bilər. İstər rayonlar arası, istər şəhərlər arası, istər kəndlər arası icazəni ala bilərlər. İkinci bir hal ondan ibarətdir ki, bizim sırf fermerlərimizlə bağlı, hansı ki bunlar kənd yerlərində yaşayırlar, vöyünləri yoxdur. O fermerlərimizi isə bir neçə halda müxtəlif distansiyalardan bu araşları ödənişsiz olaraq öz operativ qaydada alınması təmin edilməlidir. Birinci hal ondan ibarətdir ki, əgər fermerimiz hansısa bir kənddə yaşayırsa, o kəndin ərazisində onun fəaliyyəti tamamilə sərbəstdir. O kənd ərazisində istənilən sahədə öz fermer fəaliyyətini davam etdirə bilər. Bu birinci hal. İkinci hal ondan ibarətdir ki, bir fermerin bu kətdə yaşayırsa, digər bir kətdə, o rayon ərazisində sahəsi varsa, bunun üçün bu kətdən o kəndə hərəkət etməsi üçün rayon yerli icra orqanının ərazi nümayəndəliyindən arayış ala bilər ki, o hansısa bir A kəndindən B kəndinə bu fermer təsərrüfatının fəaliyyətində məşğul olmaq üçün hərəkət edir. Bu, bir kətdən digər kəndə gedilməsi üçün. Üçüncü hal ondan ibarətdir ki, bu kətdə yaşayan fermer rayon mərkəzinə və əksinə gedə bilər. Onun üçün də bunlar rayon mərkəzində getmək üçün bunlar elektron kənd təsərrüfatı informasiya vasitəsindən keçmiş hər bir fermerimiz
bizim rayonlarda olan dövlət aqrar inkişaf mərkəzlərindən, hansı ki bizim elektron kənd təsərrüfatı informasiya sistemində qeydiyyatdan keçib fermerlərimiz, onlar dövlət aqrar inkişaf mərkəzlərinə müraciət edirlər və oradan onlara bu arayışlar təqdim olunur. Eyni zamanda da bu rayonlar arası hərəkətdə digərlərinə isə əgər elektron kənd təsərrüfatı informasiya sistemində yoxdursa, onlar rayon icra hakimiyyətindən bu arayışları ala bilərlər. Dördüncü hal ondan ibarətdir ki, ola bilsin ki, şəhərdə yaşayırlar. Bəli, belə də SMS-lər çox gəlir, fermer təsərrüfatları var Sumqayıtda, Abşeronda, Bakı şəhərində. Bunlar isə müvafiq qaydada kənd təsərrüfatından məşğul olan sahə üzrə, kənd təsərrüfat istehsalına məşğul olan sahə üzrə bütün fermerlərimiz müraciət edə bilərlər bizim Aqrar Xidmətlər Agentliyinə. Qida sahəsindən məşğul olan fermerlərimiz isə, sahibkarlarımız isə Qida Təhlükəsizliyi Agentliyinə müraciət etməklə bu arayışları əldə edə bilərlər. Təşəkkür edirik İlham əlim. Bir məqamı da soruşaq. Kənd təsərrüfatı sahəsində çalışan şəxslərin hərəkətinin təşkilinə nəzarət necə həyata keçiriləcək? Bu hərəkətin təşkilinə bilirsiniz ki, ciddi karantin rejiminin təşkilinə nəzarəti Daxili İşlər Nazirliyi vasitəsilə həyata keçirilir. Ona görə də bizim bu təlimatda da nəzərdə tutulub ki, əgər bizim sahibkarlarımız, fermerlərimiz hansısa bir müraciəti olarsa, hansısa bir narazılığı olarsa, bu halda birinci halda bizim çağrı mərkəzinə 1652-yə müraciət edə bilərlər. İkinci halda Qida Təhlükəsizliyi Agentliyinin 1003 nömrəsinə zəng edə bilərlər və Daxili İşlər Nazirliyindən bağlı isə 102 zəng mərkəzinə müraciət edə bilərlər. Bu müraciətlər də aidiyyəti üzrə araşdırılacaq. Əgər hansısa bir haqlı bir müraciət olarsa, öz sübutunu taparsa, bununla əlaqədar olaraq aidiyyəti qurumlar da öz bununla məşğul olan işçilərini yəqin ki, inzibati qaydada təmbih edəcək. İlham əlim, bir məqamı da soruşaq. Koronavirus ərzaq qıtlığı yarada bilərmi ölkəmizdə? Bilirsiniz, keçən il kənd təsərrüfatı sahəsində çox böyük uğurlarımız var. Bütün sahələrdə demək olar ki, ərzaqla, kənd təsərrüfatına bağlı artımlarımız var, rekord göstəricilərimiz olub. Ona görə də hesab edirik ki, bu il, bu dövrdə kənd təsərrüfatı məhsullarıyla elə bir qıtlığın yaranmasına əsas yoxdur. Bunun bir neçə amilləri var, mən mətbuatda da demişəm. Ona görə ki, birincisi, ərzaq məhsullarının, kənd təsərrüfatı məhsullarının istər daşınmasında, istər marketlərin təmin olunmasında, istər ərzaq maqazinlərinin təmin olunmasında heç bir qadağa yoxdur. İstənilən fermer orta və iri tonnajlı maşınlarla istənilən bölgədən öz ərzaqını, kənd təsərrüfatı məhsulunu şəhərin istənilən yerinə çatdıra bilir. Bu, bununla bağlı. İkincisi də, bilirsiniz, ölkədə müəyyən tədbirlər var. O tədbirlərin keçirilməsi də müəyyən mənada məhdudlaşdırılıbdır. Bunlara aiddir toy şənlikləri, ad günləri, yas mərasimləri, ölkəyə turizmin gəlib getməsi məhdudlaşdırılıb. Buna görə də bu istehlakçılar tərəfindən də bu hesab edirik ki, bizim mütəxəssislər tərəfindən araşdırılmışdır ki, toy və digər şənliklərlə bağlı təxminən 2.2%, yas mərasimlərinin keçirilməsində bağlı təxminən 1% və turistlərin gəlib getməməsindən bağlı 1.9% bizim istehlakda qənaiyyətimiz yarana bilir. Ümumilikdə götürəndə bu 5.1% bizim ölkə daxilində tələbatımızda belə qənaiyyət var. Ona görə də siz özünüz də şahidisiniz, müxbirlərimiz də olur, biz də oluruq maqazinlərdə, supermarketlərdə heç bir ərzaq qıtlığı, kənd təsərrüfatı qıtlığından söhbət gedə bilməz. Sadəcə olaraq biraz əhalimiz arasında müəyyən ajataj yaranıb, hamı istəyir ki, bu rejim tətbiq olunmamışdan bu məhsulu alsın, bir həftəlik, 10 günlük. Sadəcə alıcı sıxlığı var. Qalan məhsulun istər təminatında, istər təchizatında, istər satışında heç bir problem yoxdur. Təşəkkür edirik İlham əlim, çox sağ olun. Nabil Həkim, tamaşaçılarımızın sualı var. 14-17 nömrəli abunəçi yazır. 2 gündə hərarətim 37-5, 37-8 arası enib qalxır. Bu hərarət risk qrupuna daxildir, yoxsa yox?
Prinsipçə mümkün ola bilər. Sadəcə olaraq əlavə məlumata ehtiyac var. Belə ki, şəxsin yaşı, eyni zamanda onun digər yanaşı xəstəliklərinin olub-olmaması və əlbəttə ki, koronavirusa yoluxduqda ciddi fəsadlaşma verə biləcək hər hansı bir yanaşı xəstəliklərinin olub-olmaması bilinməlidir ki, bu insanda həm riskin dərəcəsi, eyni zamanda 103 ya 1542-yə zəng edib etməməsi müəyyənləşdirilsin. Mən tövsiyə edərdim ki, həmin şəxs öz həkimi ilə ərazi üzrə, yaşadığı yer üzrə həkimi ilə poliklinikası ilə bir əlaqə saxlasın və həmin bax bu suallara cavab aldıqdan sonra tibb işçisi müəyyənləşdirə bilər ki, koronavirus riski varmı? Əgər varsa, nə dərəcədədir və o mütləq karantinə alınmalıdırmı? Diagnostika üçün laborator analiz götürülməlidirmi və s. müəyyənləşdirilsin. Bir də bir şeyə qeyd etmək istəyərdim ki, bu bizim əczacı, hörmətli əczacımızın dediyi bəzi məsələlərə aydınlıq gətirmək istəyərdim ki, bizim dinləyicilərdə çaşqınlıq olmasın. İlk növbədə spirtə gəlincə, yəni əllərin dezinfeksiyası üçün, təmizlənməsi üçün, əlbəttə ki, sabun və sudan istifadə ev şəraitində ən başlıca yəni metoddur. Yəni bu mütləq istifadə. Hətta bunu eləyirsinizsə spirtə ehtiyac yoxdur biz deyirik. Bəli, ev daxilində ona ehtiyac yoxdur. Lakin harasa bir kənara çıxmaq nəzərdə tutulursa və yaxud risk, yoluxma riski ola biləcək bir təmas nəzərdə tutulursa, mütləq şəkildə spirt tərkibli məhlullardan ya gellərdən, amma 80% yuxarı yox, etil spirt isə 60%. Əgər izopropil spirtdirsə 70%. Yəni 90-95% spirtlərə ehtiyac yoxdur, çünki 60-70% tam kifayət edir. Bir də ki, əczacımız o poliuretan maskalardan qeyd elədi. Onlar ümumiyyətlə virusların qarşısını almır. Mən heç tövsiyə eləməzdim ki, cərrahi maskanın əvəzinə poliuretan maskalar istifadə olun, çünki onlar allergiyaya qarşı yaradılıbdır və yalnız böyük polen, yəni bu ağaclardan olan deməli allergiya yarada biləcək hissəciklərin saxlanması üçündür. Amma virus, bakteriyala qarşı heç bir qoruyucu xüsusiyyəti yoxdur. Ona görə cərrahi maska. N95 və yaxud FFP2 respirator deyilən maskalar adi əhali tərəfindən taxılması elə də çox məqsədə uyğun deyil, ehtiyac yoxdur. Tibb işçiləri və xüsusi dövlət orqanlarıdır ki, onlar çox sıx təmasda olur bu şəxsi, yəni koronavirusa yoluxan şəxslərlə. Geri gəlmişkən, maska problemimiz artıq aradan qalxacaq. Gündəlik 200 min istehsalımız olacaq və bu kimi məsələləri ümid edirik ki, müzakirə eləməyəcək. Hörmətli tamaşaçılar, bilirsiniz ki, 2 gündə hərəkət məhdudiyyəti var və evdən çıxmaq SMS-lədir və avtomobillərin hərəkəti üçün xüsusi icazəyə ehtiyac var. Bu 2 gün ərzində cərimələnən insanlar varmı və ümumiyyətlə bu sahədə qaydalara nə dərəcədə əməl edirik? Bizim Skype bağlantımız olmalıdır. Kamran müəllim bizimlə olmalıdır, səhv eləmirəmsə. Kamran müəllim, salamlayırıq sizi, salam. Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. İlk öncə bu 2 gün ərzində olan statistikanı və rəqəmləri eşitmək istəyirik. Demək, ötən sutqa ərzində, yəni ayın 5-dən gecə saat 00-dan 6-sı tarixinə, saat 00-a dək Respublika ərazisində karantin rejimini pozan 1369 şəxs bizim yol polisi əməkdaşları tərəfindən inzibati məsuliyyətə cəlb edilib. Lakin ayın 1-dən bu vaxta dək karantin rejiminin pozulmasına görə məsuliyyətə cəlb olunan şəxslərin sayı 5446 nəfərdir. Sözsüz ki, bu əvvəlki günlərlə müqayisədə düzdür. Artıq biz məlumat vermişdik ki, artıq evdən çıxan icazəsi olmadan evdən çıxıb hərəkət edənlərin deyək bu vaxta qədər bəziləri istiqaməti dəyişdirilib rayona və yaxud da ki, Bakı şəhəri istiqamətinə dəyişdirilirdisə, artıq ayın 5-dən xüsusi karantin rejimi gücləndirildiyi vaxtdan icazəsi olmadan nəqliyyat vasitəsi ilə hərəkət edən istər sürücü, istər sərnişin saxlanılarkən məsuliyyətə cəlb olunurlar. Və burada bir məsələni də mən sürücülərimizin diqqətinə çatdırmaq istəyirdim ki, postlarda aparılan yoxlamalar zamanı bəzi insanlar icazələrinin olduğunu, lakin icazə qov azda
dəqiq məlumatın olub-olmamasını bilmədən yola çıxırlar. Yəni belə faktlar aşkar olur və həmin şəxslər də inzibati məsuliyyətə cəlb edilirlər. Yaxşı olar ki, hər bir şəxs əgər düşünürsə ki, onun haqqında məlumat, onu işə götürmüş hansısa təşkilat və yaxud da müəssisə tərəfindən demək icazənin alınmasından bağlı icazə, qovaza portalına məlumatlar daxil edilibsə, onu özü yoxlasın. Çünki bəzi hallarda postlarda həmin şəxs haqqında məlumat yoxlanılır, lakin həmin şəxsin orada hər hansı bir məlumatının olmaması müəyyən ediləndə o şəxs məsuliyyətə cəlb olunur. Ona görə də yoxlanmamış, dəqiq bilmədən heç kəs yola çıxmasın. Düzdür, yolda indi hansı təşkilat və müəssisələrin xüsusi karantin rejimi dövründə fəaliyyətinə icazə verilibsə, o təşkilatların nümayəndələri xüsusi vəsiqələrlə, yəni xidməti vəsiqələrlə və yaxud da iş yerindən verilmiş arayışla hərəkət eləyə bilirlər. Amma biz bir daha çox xahiş edirik ki, hərəkət intensivliyinin azaldılması məqsədi ilə zərurət olmadan heç kəs yola çıxmasın və əfsuslar olsun ki, bəzi şəxslərdə hətta hərəkət etməsinə müvafiq araç olsa belə, onlar görünən odur ki, konkret xidmətlə bağlı yox, öz işlərinlə bağlı hərəkətdə olurlar. Əlbəttə, bu da temasın artması və insanlar arasında yoluxma ehtimalının bir qədər də artmasına səbəb olur. Kamran müəllim, biz tamaşaçılar üçün bir daha izah eləyək ki, karantin rejiminin pozulması hansı halda sürücülər üçün karantin rejiminin pozulması sayılır? Karantin rejiminin pozulması artıq bilirsiniz ki, Nazirlər Kabinetinin 124 nömrəli qərarı var və o 124 nömrəli qərara 126 nömrəli qərar da əlavə edildi. Bu da kənd təsərrüfatı sahəsində fəaliyyət göstərən şəxslərin hərəkəti ilə bağlıdır. Və 124 nömrəli qərarda da konkret göstərilir ki, sadə vətəndaşlar, deyək fiziki şəxslər hansı hallarda evdən çıxa bilərlər. Bu bilirsiniz ki, 3 haldadır. Tibbi yardıma ehtiyacı, zərurət olduğu halda, ərzaq dalından çıxanda və yaxud da ki, yaxın qohumunun deyək ki, dəfnində iştirak etmək məqsədi ilə. Bu 3 haldan biri yoxdursa və ya fəaliyyətinə icazə verilmiş hər hansı bir təşkilat və ya müəssisədə işləyən şəxs deyilsə, eləcə də dövlət orqanlarında işləyən şəxslər deyilsə, hansılar ki, tək dövlət orqanı yox, eləcə də digər hüquqi şəxslər və dövlət adından yaradılmış publik hüquqi şəxslərin də əməkdaşları, əgər icazə qovaz portalında onların hərəkət etməsinə icazə verilməyibsə, o halda digər şəxslərin hamısı inzibati məsuliyyətə cəlb olunurlar və əlavə bir daha qeyd edin ki, məsuliyyət əsas etibarilə bu karantin rejimini pozan şəxslər inzibati xətalar məcəlləsinin 211-ci maddəsində müvafiq olaraq 100 manatdan 200 manata qədər miqdarda, vəzifəli şəxslər 1500 manatdan 2000-ə, hüquqi şəxslər isə 2000 manatdan 5000 manata qədər miqdarda cərimə olunurlar. Və bundan əlavə fiziki şəxslərlə vəzifəli şəxslər cərimədən əlavə bu xətanın mahiyyətindən asılı olaraq eləcə də xətanın törədənin şəxsiyyəti nəzərə alınmaqla bir aya dək müddətə inzibati həbs cəzasına da məruz qala bilərlər. Odur ki, hamı bu karantin rejiminə ciddi rəyət eləsin. Bu birinci növbədə hər kəsin özünün, öz ailəsinin, yaxınlarının sağlamlığı üçün lazımdır və digər tərəfdən də o öz vətəndaşlıq borcunu yerinə yetirməlidir ki, digər insanları yoluxdurmasın. Onunla da əlbəttə o, bax, bu ağır günlərdə fəaliyyətdə olan dövlət orqanlarla digər insanların da xidmətinə kömək etmiş olar. Təşəkkür edirik, Kamran müəllim. Minnətdarıq ətraflı məlumata görə. Çox sağ olun. İlham müəllim, davam eləyək. Bizə tamaşaçı sualları var. 58-20 nömrəli abunəçi yazır. Salam, mən Samux rayonunda yaşayıram. Ailəmi dolandırmaq üçün həftədə bir dəfə həyətimin məhsulunu bazara aparıb satıram. Mənə icazə verəcəklərmi bazara gedim? Təbii olaraq bu təlimatda da ərzaqın kənd sərvatı məhsullarının daşınması nəzərdə tutulur. Bir hal istisnadır burada. Minik maşınlarda kənd təsərrüfatı məhsullarının, ərzaq məhsullarının daşınmasına icazə verilmir. O, ona tövsiyə eləyərdim ki, mən o müraciət edən vətəndaşımıza ki, yaxşı olardı ki, bir neçə fermer yığışaraq öz məhsullarını satması üçün orta həcmli və ya iri həcmli yük maşınlardan müəyyən qaydalara rəayət etməklə
ondan istifadə edərək öz məhsullarını istədiyi yerə çatdırılmasını təmin edə bilər. Sadəcə olaraq minik maşınlarında, yəni bu tələblərə uyğun olmayan maşınlarda ərzaq və kənd təsərrüfatı məhsullarının daşınmasına icazə verilmir. 93-36 nömrəli abunəçimiz yazır İlham müəllim, hüquqi şəxs təsərrüfat sahəsinə gedib gəlməkdən ötürü kimdən sənəd almalıdır? Hüquqi şəxs, mən qeyd etdiyim kimi, hüquqi şəxslər və hüquqi şəxs yaratmadan sahibkarlıq fəaliyyətinə məşğul olan şəxslər, yəni onların vəyənləri olan şəxslər icazə.e.gov.az-a müraciət edərək istənilən kətdən rayona, rayonlar arası və şəhərdən rayona getməsinə icazə ala bilərlər. Təşəkkür edirik İlham müəllim. Nabil həkimin suallarını səsləndirmək istəyirəm. Sualım həkimədir. 39-61 nömrəli abunəçi yazır. Boğazımda elə bilirəm ki, düyün var. Udqunanda hiss edirəm o düyündür. Bu, koronavirusun əlamətidirmi? Yəqin ki, bundan əvvəlki dönəmdə olmayıb ki, tamaşaçımız belə narahatdır bu düyünlə. Prinsipcə, boğaz ağrısı koronavirusa yoluxmuş şəxslərdə, yəni faringit kimi, tonzilit kimi özünü biruzə verə bilər. Nadir hallardadır, yəni çox da tez-tez baş vermir. Amma mümkündür, lakin eyni zamanda tamamilə başqa bir səbəbdən də inkişaf etmiş bir hal ola bilər. Ona görə bu cür hallarda sırf adi poliklinika, yaşayış yeri üzrə həkimə müraciət etmək kifayətdir dərhal hazırda. Təşəkkür edirik, Nabil müəllim. Davam edəcək, daha bir sualı səsləndirəcəm. Yoluxmanın azalması virusu tamamilə məhv edə bilərmi? Yoxsa bunun üçün mütləq peyvənd lazımdır? Əslində, əgər biz baxsaq, yəni təcrübədən hesab eləyin ki, əgər bütün yoluxmuş şəxsləri biz müəyyənləşdirib təcrid etsək və təcrid edərək onlar bir çoxsu, bildiyiniz kimi koronavirus infeksiyası özü, yəni insanların 80-85%-i çox yüngül keçirir və yaxud heç simptomatik olmur, özü-özlüyündə keçir bu infeksiya. Digər 15-20%-ində isə müvafiq müalicə tədbirləri ya dəstəkləyici və çox az hallarda hesablamalar göstərir ki, 1-2.5% hallarda reanimasiya və digər daha təkmil tibbi yardıma ehtiyac yaranır. Onları da biz təcrid olunmuş şəkildə müalicə etsək, artıq virus digər şəxslərin yoluxdura bilməyəcəkdir. Bu o deməkdir ki, yoluxmuş insanların sayı tədricən azalacaq və olacaq sıfır. Yəni, bunu da Çinin, məsələn, digər ölkələrin təcrübəsini göstərmək olar. Eyni zamanda qrip kimi. Yəni, qrip olan şəxslər ya evdə olur, özlərini müalicə edirlər, nadir hallarda həkimə müraciət edirlər, amma işdən və s. qalırlar ki, pis hiss edirlər özlərini və beləliklə də qrip virusu da çox geniş yayılmır və müəyyən müddətdən sonra ümumiyyətlə yox olur. Yox. Yəni, düzdür, orada fəsli məsələ də var, amma bütün hallarda viruslu infeksiyalar ən azı simptomlar yüngülləşir və yüngülləşdikcə xəstələrin sağalması baş verir. Və immunitet formalaşır deyənə çox adamda sürətlə. Yəni, insanlar qrip virusuna daha tez immunitet formalaşdırır və ona qalib gəlirlər. Koronavirus da bir qədər o cəhətdən çətindir. Nəyə görə? Yenə dediyim kimi, 14 günə qədər inkubasiya dövrü davam edə bilər. Və 85% adam simptomu ya olmur, ya da ki, çox yüngül keçirdiyi üçün sanki elə bilir ki, burun axır, allergiyadır və yaxud bir balaca üşütmə, soyuqlama olubdur, bunu digərlərinə yaymağa başlayır. Və digərləri də təəssüf ki, yoluxur və onlarda ağır simptomatik ola bilər. Onlar da digərlərini yoluxdurur. Yəni, buna yol verməmək üçün qripdən fərqli olaraq karantinin ciddi tətbiq edilməsi çox böyük yardım göstərir ki, həm səhiyyə sistemi yüklənməsin, həm tibb müəssisələrimiz yüklənməsin, həm də ki, yoluxmanın səviyyəsi azalsın. Təşəkkür edirik, Nabil Həkim. İlham müəllim, sizə sual var. Salam, mən arıçıyam. Şabran rayonunda arı təsərrüfatım var və mövsümü olaraq gediş-gəlişlə əlaqədar köməklik göstərilməsini xahiş edirəm. Buna görə canlı yayımda sualımla bağlı açıqlama istəyirəm. Təşəkkür edirəm. Çox sağ olun. Bilirsiniz, bu təlimatda nəzərdə tutulub istər heyvandarlıq sahəsində məşğul olan fermerlərimiz, istər bitkiçilik sahəsində, istər texnika sahəsində bütün sahələrdə fəaliyyət göstərən fermerlərimizin bu təlimata uyğun gediş-gəlişi belə də bu arayışa əsasən mümkün. Əgər bizim müraciət edən fermerimiz Bakı şəhərində yaşayırsa
o arıçılıqla Şabran rayonunda məşğul olursa, o müraciət edə bilər bizim Aqrar Xidmətlər Agentliyinə. Arıçıların bizdə elektron qeydiyyatı var. O qeydiyyata müvafiq olaraq istər telefon zənginlən, istər onlayn formada, istərsə də çağrı mərkəzinə müraciət formasında müraciət edə bilər və dərhal onun o siyahıda olması müəyyənləşdiriləcək və onun Şabran rayona getməsi üçün araçla təminatı təmin olunacaq. Və bir daha mən bu müraciətlə bağlı bir məsələni də çatdırmaq istəyirəm ki, biz istəyirik ki, bu arayışlarla bağlı Aqrar Xidmətlər Agentliyinə çoxlu sayda bizim fermerlərimiz toplaşmasınlar. Onlar öz müraciətlərini dediyim qaydada, istər çağrı mərkəzi vasitəsindən, istər telefon vasitəsindən, istər onlayn vasitə ilə müraciətlərini etsinlər və onlar qruplaşdırılacaq, arayışlar təsdiq olunub, möhürlənəcək və bizdə bir neçə belə də briqadalar müəyyənləşdirilir. Onlar nəqliyyatla təmin olunublar və hər bir fermerin özünün həyətində, qapısında, ünvanında bu araçların çatdırılması təmin olunacaq. Yəni, araçların çatdırılması, belə deyək, Kənd Təsərrüfatı Nazirliyi tərəfindən təmin olunacaq. Bizim Aqrar Xidmətlər Agentliyi tərəfindən. Bu həm də insanların gediş-gəlişinin, müəyyən icazanın, müəyyən sıxlığın yaranmaması, eyni zamanda da Aqrar Xidmətlər Agentliyində onların toplaşmaması, bu rejim qaydalarına əməl etməsi üçün belə bir qərara alınıb ki, bu müraciətlər qruplaşdırılacaq hər bir istiqamət üzrə müəyyən briqadalar vasitəsilə və nəqliyyatla təmin olunublar ki, onlara bu araçların belə də öz ünvanlarında çatdırılması təmin olunsun. İlham əli, mən subsidiyaların verilməsində yeniliklər varmı? Onunla bağlı da bir sual verim, xarş edirəm, onu da cavablandım. Təbii olaraq bilirsiniz ki, 2020-ci ilin yanvar ayının birindən subsidiya mexanizmi tamamilə dəyişir. Bizdə əvvəllər 2007-ci ildən 2020-ci ilə qədər tamam başqa formada bu subsidiyalar həyata keçirilirdi. Lakin 2020-ci il yanvar ayının birindən bu elektron kənd təsərrüfatı informasiya vasitəsilə həyata keçirilir. Yəni burada həm operativliyi, həm şəffaflığı, həm tez subsidiyaların çatdırılması üçün elektron kənd təsərrüfatı informasiya vasitəsindən təmin olunurlar. Bugünkü günə bizim təxminən 500 minə yaxın fermerimiz bu elektron kənd təsərrüfatı informasiya sistemində qeydiyyatdan keçib. Bilirsiniz ki, payızlıq əkinləri artıq bizim yekunlaşıb. Onların fermer kartları paylanıb, paylanmayanları isə biz bu karantin rejimində müvafiq qurumlarla belə qərara gəldik ki, insanların Kapital Bank filiallarında rayonda toplaşmaması üçün həmin qalan kartların, yəni fermer kartlar Azər Poçt vasitəsindən kənd-bəkənd qəsəbə və qəsəbə insanların özlərinə çatdırılması təmin edilir və artıq demək olar ki, bu ərəfə yekunlaşmaq üzrədir və bəyan etmiş bizim fermerlərimizin kartları aktivləşdirilir, ora vəsait daxil olur və fermerlərimiz də öz kartlarıyla təmin olunurlar. Burada da heç bir problem yoxdur. Təşəkkür edirik. Elə biraz əvvəl biz Nabil həkimlə evdə müalicə üsulu ilə bağlı, koronavirusdan evdə müalicə şəraiti ilə bağlı söhbət eləmişdik. Daimi izləyicilərimiz bilir ki, ATV-nin Almaniya üzrə xüsusi müxbiri Şahin Abbasov da koronavirusa yoluxub və hazırda ev şəraitində müalicə alır. Biz Şahinlə Skype vasitəsilə müalicə proseduru haqqında danışacağıq. Şahin, salam, xoş gördük Şahin. Hər vaxtın xeyir, Yaqut. Özünü necə hiss edirsən Şahin? Sağ olun. Artıq stabilləşir demək olar. Bugün 11-ci gündür ki, məndə karantindir. Ciddi karantin rejimi tətbiq olunub və evdə qalmalıyam. Stabilləşmə hiss olunur. Belə deyək, yəni mən dünən də dedim efirimizdə, dilin qaralığı artıq çəkilmək üzrədir, hərarət yoxdur. Axşamlar üşütmələr olurdu, çox ciddi üşütmələr olurdu. Onlar artıq sıradan götürülüb, yoxdur. Sadəcə çox böyük zəifliyi var. Bu virusun yaratdığı zəiflikdir. Bilirsiniz, koronavirus orqanizmini tanımadığı üçün çox böyük enerji sərf olunduğuna görə hazırda özümü çox zəif hiss edirəm. Hətta yemək yiyəndə və yaxud da ki, biraz gəzəndə otaqda və yaxud da ki, balkonda təng nəfəsli hiss olunur. Şahin, müalicə necə gedir? Müalicə proseduruna nələr daxildir? Bu haqda tamaşaçılara ətraflı məlumat ver, zəhmət olmasa.
Hə, Yaqut, mən müalicə biraz obrazını səslənir. Elə ciddi bir müalicə deyil burada mənə tövsiyə olunan. Amma dünən də mən dedim, bunu da mən göstərmək istəyirəm. Mənə əsas deməli qəbul elədiyim nələrdir? Qoy bunu tamaşaçılarımızla görsün. Məsələn, bax, bu B vitaminidir. Hər yerdə olan vitamindir. Sonra mənə sink hər gün bir tabletkə qəbul eləməyimi məsləhət gördülər. Bu da orqanizmin immun sisteminin möhkəmlənməsi üçündür. Bir də C vitamini qəbulunu tövsiyə ediblər. Bunlar orqanizmin möhkəmlənməsi üçündür və virusun inkişafının müəyyən qədər qarşısını almağa xidmət edir. Mənə verilən məlumat belədir. Həkim məsləhəti budur və bundan başqa həkimlər, öz həkimimiz mənə deməli belə bir komplekt 4 müxtəlif yağlar göndərib. Bilmirəm necə görünür sizdə. Bəli, görürük. Hə, bu deməli müxtəlif kontrastlı qoxulu yağlardır. Bu da yəqin bilirsiniz də koronavirusun əlamətlərindən biri və məndə ilk olaraq üzə çıxan qoxu bilmənin itməsi idi tamamilə. Bu həmin o reseptorların oyadılması üçün, inkişaf elətdirilməsi üçündür. Çox sadə yağlardır. Deməli bax bu roza, qızıl gül yağıdır, ekvalipdir, mixəkdir. Və sitrus qoxusudur, limon və digər sitrusların birləşindən alınmış iyili yağlardır. Bunları deməli gün ərzində 2-3 dəfə burun deşiyi biri tutulmaqla ikinciyə yaxınlaşdırıb 15 saniyə qoxuluyursan, sonra o birini qoxuluyursan. Bununla həmin reseptorlar inkişaf elətdirilir. Bunun düzüb, məsələn, qızım da bu kursu keçir, o artıq bu rəngli, üzr istəyirəm, qoxuları tamamilə bir-birindən ayıra bilir, duyur. Məndə hələ alınmır. Hətta belə bir eksperiment də bizə məsləhət görmüşlər ki, göz bağlı halda bunları qoxulamaq lazımdır. Çünki göz yaxınlaşanda, əgər qızıl gül görürsə, rəngin görürsə, artıq beynə siqnal verir və adama elə gəlir ki, ona artıq sən, hə, bu qızıl gülün qoxusudur. Ona görə göz bağlı olanda sən hansı qoxunu yaxınlaşdığın gözünə görmədiyin halda onun qoxusu bilməlisən. Bunu mən elə eləyə bilmirəm. Düzü mən ev şəraitində heç bu yağlardan çox üyüdülmüş qəhvədən istifadə edirəm. Psixoloji olaraq mənim xoşuma gəlir, çünki onun qoxusunu duyururam. Bir də sabun, evdə adi sabundur, onları qoxuluyuram. Bütün, yəni bu kontrastlı qoxuları dayanmadan mütəmadi olaraq eləmək lazımdır ki, o reseptorlar işə düşsün. Başqa bir müalicə yoxdur, yəni bütün ölkədə olduğu kimi Almaniyanı nəzərdə tuturam. Bax, məndə bu proses gedir və ev şəraitində müalicədəyəm. Şahin, Almaniyadakı durum necədir? Bugünə olan vəziyyət necədir? Bilirik ki, jurnalisti hissi səni, belə deyək də, səhhətinlə bağlı bu informasiyalardan kənar saxlamır. Biz səndən soruşuruq bunu həmişə. Buyur, eşidirik. Təbii ki, haqlısan, həmkar. Çünki başqa cür ola da bilməzdi və mən bayra çıxa bilməsəm də, nəinki mən ailə üzvlərindən heç biri bayra çıxa bilməsəm də informasiyanı alırıq. Burada həmkarlarımız var, əməkdaşlarımız var, başqa kanallardan, başqa ölkələrdən çalışan jurnalistlər var. Onlarla həmişə mütəmadi əlaqələrdəyik. Almaniyada təəssüf ki, həm sevindirici demək olar, həm də təşviş doğuracaq xəbər var. Məsələn, yolxanların sayı ilə bağlıdır. Yeri gəlmişkən bir şey sizə mən deyim. Bax, indi məndə iki dənə mənbə var burada. Biri bunun, yəqin ki, bilirsiniz, bu Almaniya üzrə məlumatı yayan ilk mənbə, ən samballı mənbə hesab olunan Robert Koch İnstitutu. Bu, bax, onların rəqəmi var. Nəyə görə mən iki mənbəni deyirəm? Çünki rəqəmlər fərqlidir. Robert Koch'da 95.391 nəfər yoluxma var. Deməli, ikinci mənbə isə Berlin Morgenpost. Morgenpost kifayət qədər samballı bir qəzet və xəbər agentliyidir Almaniyada. Yəni, bu rəqəmlərinə də tamamilə inanılır. Burada isə 100 mini artıq keçib. 100.132. Bu fərq bilirsiniz nədir? Robert Koch İnstitutu biraz ləngərli, samballı bir qurum olduğuna görə onlar informasiyanı qəbul edib, onu xeyli analiz edib, çeşidləyəndən sonra informasiyanı ictimaiyyətə ötürürlər. Bu Berlin Morgenpost isə kütləvi informasiya vasitəsi kimi aldığı ilkin məlumatı operativ olaraq çatdırır. Ona görə bu fərq onların arasında belə özünü göstərə bilir. Almaniyada sevindirici xəbər odur ki, sağalanların sayı çoxdur. Hətta dünya üzrə liderlik edir. Ölənlərin
ölənlərin də sayı xeyli azdır. 1584 nəfər həyatını itirilmiş insan var koronavirusla bağlı. 100 mindən çox yoluxma qarşılığında bu rəqəm xeyli digər ölkələrlə müqayisədə azdır. Almanya'da başqa bir məsələ var. Vaxtım vardısa bir qısa onu da deyərdim. Hazırda müəyyən qədər ölkədə də stabilləşmə gedir, buna öyrəşmə gedir və başqa məsələlər ortaya çıxır. Məsələn, bu dünən, bugün müzakirə olan əsas məsələ odur ki, nəyə görə hələ də apteklərdə maskaların, spiritin və digər dezinfeksiya məhsulları çatışmır. Yəni, Almanya artıq bu məsələnin ilkin, o təşviş doğuran, panika yaradan ilk günlərdən fərqli olaraq artıq bunun çarəsini tapmalıydı. Bunu da müəyyən qədər izah edirlər. Məsələn, Almanya zaten bütün dünya üzrə kimyəvi məhsullar istehsal edən, o cümlədən də tibbi istiqamətdə kimyəvi məhsullar istehsal edən ölkələr sırasındadır və bunun özündə kimyəvi məhsulların, dezinfeksiya məhsullarının çatışmaması biraz sual doğurur. Bu da nədir? Deməli, təbii ki, ölkə bunu, yəni mütəxəssislər bunu necə izah edirlər? Almanya'da kifayət qədər spirt, digər dezinfeksiya edici məhsul istehsal edən qurumlar, zavod, fabriklər var. Məsələ burasındadır ki, onlar indiyə qədər, bu koronavirusa qədər özlərinin məlum miqdarda məhsullarını istehsal edib bazara çıxarırdılar. İndi tələbat bir neçə dəfə artıb deyə bunu yerinə yetirmək lazımdır. Həmin o qurumlar, o zavodlar öz avadanlıqlarını dəyişmək istəmirlər. Nəyə görə? Çünki bunlar hesab edirlər ki, bu koronavirus bir ay yarımdan sonra həllini tapacaq, çəkilib gedəcək. Bəli, onlar artıq məhsul əldə qalacaq. Vaxtımız məhduddur. Şahin, çox sağ ol. Ətraflı məlumata görə təşəkkür edirik, minnətdarıq. Yeri gəlmişkən bir daha xatırladaq. Şahin də bizi izləyir. Eşitsin ki, artıq Azərbaycanda biz maska istehsalı ilə bağlı bugündən Cənab Prezident məsələnin açılışında iştirak elədi və gündəlik tələbat olaraq 200 min maska istehsal eləyəcəyik. Suallarla davam eləmək istəyirəm. İlham müəllim, sizə çoxlu suallar var. Bildirim ki, mənim yaşadığım yerdən 400 metr aralıda bağ sahəm var. Əkin vaxtı mən nə etməliyəm, icazə almalıyam mı? Səhv eləmirsə, siz dediniz ki, ərazidə sərbəst hərəkət. Əgər o kəndin ərazisindədirsə, onun bağ sahəsi yaşadığı kəndin ərazisindədirsə, heç bir problemi yoxdur. İstənilən vaxtı öz sahəsinə, öz bağına qulluq edə bilər. Sadəcə olaraq bir məsələni deyim ki, biz tövsiyə edirik ki, bizim fermerlərə karantin rejimində bu qoruyucu vasitələrdən, dezinfeksiya edici maddələrdən və çox olan halda ara məsafəsini qorumaq metodundan istifadə etsin. Yəni, maska çatmır deməyin. Gördünüz, Almanya'da da maska çatmır. Belə baxanda müxtəlif vasitələrlə, qoruyucu vasitələrlə istifadə etmək olar. Hətta şarf da bağlamaq olar. Biz bunu əkin sahələrində gündəlik həyatımızda da bu virustan əvvəl də görürük. Nabil həkim, mən sizdən dünyadakı durumu və vəziyyəti soruşmaq istəyirəm. Almanyanı eşitdik, digər ölkələrdə vəziyyət necədir? Bəli, təəssüf ki, əksər inkişaf etmiş qərb ölkələrində durum elə də yaxşı deyil, ürək açan deyil, düzdür. Bəzən sanki yaxşılaşma istiqamətində bir xəbərlər eşitirik, amma onlar ya qısa müddətli olur, ya da ki, özünü doğrultmur axıra qədər. Son rəqəmlər belədir ki, dünyada artıq yoluxanların sayı 1 milyon 200-ü keçmək üzrədir. Ölənlərin sayı təxminən 70 mini artıq keçibdir. Və ən çox sayda ölənlər hələ ki, təəssüf ki, İspaniya və İtaliyanın payına düşür. 15 mindən çox insan İtaliyada vəfat edibdir bu xəstəlikdən və 13 mindən artıq insan İspaniyada. Amerikada tədricən bu rəqəmlər yoluxma həm ölüm rəqəmləri artmaqdadır. Artıq Amerikada 300 mindən çox yoluxma faktı qeydə alınıbdır, yəni məlum olaraq. Amma mütəxəssislər düşünür ki, yoluxanların sayı bundan da çoxdur. Sadəcə olaraq yenə də asimptomatik, yəni simptomsuzdur. Ölənlərin sayı da artıq 10 minə yaxınlaşmaq üzrədir. 3 epicentr Amerikada var, New York, Kaliforniya, Los Angeles və Seattle. Və orada da məhz biz İtaliyada, İspaniyada olduğu kimi həm mütəxəssis qıtlığı, həm ləvazimat və tibbi avadanlıq qıtlığı artıq barəsində çox ciddi eşidirik fikirlər və məlumatlar. Və digər tərəfdən
Böyük Britaniyadan siz əvvəldə qeyd elədiniz, evet. Bildiyiniz kimi koronavirusa yoluxmuş onların baş naziri bu yaxınlarda xəstəxanaya hospitalizasiya olunmuşdur, vəziyyəti ağırlaşmışdır tənəffüs problemi baxımından və bildiyiniz kimi onların kraliçasından sonraki yəni olacaq kral olacaq bir onun oğlu, o da koronavirustan yenicə sağalmaq üzrədir. Yəni bu o deməkdir ki, heç kim sığortalanmayıbdır, hamı xəstələnə bilər, yoluxa bilər. Ona görə ciddi şəkildə karantinə riayət etmək evet. lazımdır ki, özünüzü və ailə üzvlərinizi qoruyasınız. Təşəkkür edirik, Nabil Həkim. İlham Əlim, sizə də təşəkkür edirik. Mütəmadi olaraq tamaşaçı sualları ilə bağlı biz bu studiyada görüşəcəyik. Çox sağ olun, minnətdarıq. Maraqlıdır, dünyadan danışdıq. Bəs biz xüsusi karantin rejimində qaydalara necə riayət edirik? Ekrana baxaq. Bu gördüyünüz SMS-lər vacib iş hesab edərək 8103-ə göndərdiyimiz SMS-lərdir. Mən onları səsləndirməyəcəm. Yəqin ki, oxuya bilirsiniz. Oxuya bilməsəniz belə mütləq xəbərdarsınız, çünki hamı bunu bir-birinə göndərir. Xəbərdar olmadığınız məqamı deyim. Ötən gün göndərilən SMS-lərin 60%-i daha çox sistemi yoxlamaq məqsədi daşıyıb. Adiyyatı olmayan mətnlər göndərilib. Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev deyib ki, insanlar başa düşməlidir ki, onların bu SMS-ləri yaşayış yerini tərk etmələri zərurət olan vətəndaşın sorğusunu gecikdirir. Bilmirsinizsə, bilin, sizin gülmək üçün seçdiyiniz üsul qurulan sistemi dayandırır. O sistem ki, sizin üçün mütəxəssislər yatmadan 24 saat işləməklə hazırlayıblar. Bu mübarizə zarafat deyil, ümumiyyətlə, həyatı təhlükə olan yerdə zarafatın yeri yoxdur. Təhlükəsizsə hələlik bir yer var, eviniz. Evinizdə nə qədər çox qalsaz, evimiz Azərbaycanı bir o qədər çox qoruya bilərik. Sağ olun, sabah eyni saatda görüşərik.